Təsəvvür edirsinizmi? Qadın taksidə gəzə bilməz. Qadın öz həyat yoldaşı ilə avtomobildə gedərkən öndə otura bilməz. Qadın milli geyimdən başqa heç nə geyinə bilməz. Qadın botoks elətdirə bilməz. Qadın heç bir plastik əməliyyat, cərrahi əməliyyat elətdirə bilməz. Qadın ölkədən kənara çıxa bilməz. Yəni bu dediyim şeylər təbii ki, indi mən bir-bir sadaladıqsa sizlər üçün vahiməli və dəhşətli görünür. Amma bütün bunlar Türkmənistanda tezliklə tədbiq olunacaq. Mən inanıram ki, Azərbaycanda Allah uzaq eləsin, inanmıram belə bir şey ola. Belə bir şey olsaydı, Azərbaycan qadınları yəqin ki, üsyana qalxardı. Və bunların içərisində ən qəribəsi ondan ibarətdir ki, qadınlar axşam saat 8-dən sonra ümumiyyətlə evdən bayra çıxa bilməz. Və əgər evdən bayra çıxacaqlarsa belə, yəni 8-ə qədər, onlar yalnız və yalnız öz həyat yoldaşları ilə küçəyə çıxa bilərlər. Həyat yoldaşları ilə küçəyə çıxanda da onların əlindən tuta bilməzlər. Dəhşətli bir şeylərdir. Sizlər də fikirlərinizi yazın. Bu nə dərəcədə doğrudur? Niyə dünyanın hər yerində ancaq və ancaq qadın azadlıqlarını qısıtlamaq üçün, qadın azadlıqlarının önünə keçmək üçün qanunlar icad edirlər? Yine de kadınlar. Yine de kadınlar. Ne olsun ki deyir ki Türkmenistan'dadır. Gəlin görək rayonlarda, bölgələrimizdə. 15 yaşında kız var mı? Gəlin bir gedəyin, bir soruğu keçirəyin. Bir gedəyin o ucqar kəndlərə, elə rayonlara. 15 yaşında kız var mı? Heç 12 yaşında kızlar da yoxdur. 12 yaşı olmamış kızlar artık o deyir bu mənim oğlumundur, bu deyir mənim oğlumundur. Düz deyir, biz deyirik kızlarımız belə, kızlarımız belə, kızlarımız çox aktivdir. Sosial şəbəkədə belə yazırlar, belə edirlər. Nə olsun ki 15-16 yaşından sonra onları elə iplərin yığıb ərə verirlər ki get doğ, arvad o. Budur söhbət. Biz deyirik ki orada belədir. Orada ümumiyyətlə bəzi o qadınlarla, qızlarla bağlı ciddi məhdudiyyətlər var. Çoxları mən deyərdim ki, onu dövlət etmir. Dövlət qadınlarımıza verir. Hər birimizə də məcbur olur ki, qızlarımızın, qadınlarımızın hüquqlarını tanıyın. Amma ailələr var ki, ailələr var. O hüquqların heç birini tanımır. Nə qədər qətl hadisələri baş verib, nə qədər qadınlar özlərini öldürüblər, intihar ediblər də. Nədən? Siz gənc yaşında, 15-16 yaşında bir qızı ərə veriblər, məcburi gəlib, 20 yaşına qədər artıq 3-4 evladı var. Artıq o 20 yaşında hiss edir ki, bu həyat onun gördüyü bir həyat deyil. Üsyan etmək istəyir ki, mən istəmirəm belə həyatda. 20 yaşında 3-4 evladı var. Onda ona deyirlər ki, yox, elə sən necə gəlmişsən həyatda elə də qalacaqsan, sənin valideyn mənə verib, nə bilim, satıb, nə eləyib, hansı formada deyək ki, düz olsun. Əslində, bu bizdə də var bəzi. Bəzi yox, çoxdur bu qadınlarla bağlı deyilənlər, məhdudiyyətlər. Məndən bu qədər sonra cavab verəcəm.